Niderlandda martın 15-dəki parlament seçkiləri təkcə Niderlandda yox, bütün Avropada sağçıların və populistlərin gücünün ilk sınağı olacaq. Britaniyada Brexit'dən, Avropa Birliyindən ayrılmağın tərəfdarlarının qələbəsindən, ABŞ'da isə Donald Trump'ın uğurundan sonra, indi də Niderlandda ifrat sağçı Geert Wilders əmindir ki, onun Azadlıq Partiyası seçkini udacaq, özü isə başnazir olacaq. Bəzilərinin Niderlandın Trump adlandırdığı Wilders ölkəni yenidən qüdrətli edəcəyini bildirir. O da Trump kimi müsəlman miqrantların ölkəyə gəlişinin əleyhinədir. Ancaq kəskin çıxışlarında Trumpdan da qabağa gedən Wildersin, məsələn, bir səhifəli seçki manifestində təklif olunur ki, Niderlandda bütün məscidlər bağlansın, Quran və ümumiyyətlə bütün müsəlman rəmzləri qadağan olunsun. Vaxtilə Wilders İslam terrorizminin mənbəyi Qurandır kimi fikirlərinə görə 2010-cu ildə hətta məhkəməyə də çəkilib. Sərhədlərin belə açıq olmağı çox pisdir. Niderlanda həddən çox adam gəlir. Onlar daha yaxşı həyata görə gəlirlər. Ancaq o adamlar bu sivilizasiyaya məxsus deyirlər. Rəy sorğularına görə Wildersin partiyasına da, Niderlandın indiki başnaziri Mark Rutte'nin partiyasına da dəstək təxminən bərabərdir. Ancaq müşahidəçilərin fikrincə, Wilders hətta ən çox səs toplasa belə yenə başnazir ola bilməyəcək. Niderlandın siyasi sistemi elədir ki, ənənəvi olaraq hökumət həmişə koalisyon olur. Digər partiyalar isə Wildersin ifrat sağçı partiyası ilə koalisiyaya getməyə meyilli deyillər.